Assalamu alaykum və rahmetullah və bərəkətləri, hörmətli izləyicilər. İslam dinində ən önəmli məsələlərdən biri də bir insan öz öhdəsinə düşən məsuliyyəti tələb olunan şəkildə şərtlərə uyğun əda etməsidir. Və mükəlləf olduğu işlərdə əsla və əsla səhlənkarlıq etməməsidir. Bu hakimə də aittir, məmura da aittir və məktəbdəki direktoradə aiddir, bir müəllimə, bir müəlliməyə aiddir və ev bağçısı olan bir kişiyə də aiddir. Hər kəsin üzərində özünə uyğun məsuliyyəti var. Hakim qiyamət günü hökmətli dövlətdən, insanlardan soruşulacaq. Ədalətlim hökm edib, ədalətsizim hökm edib, zülm mü olub, nələr olub, hamsının hesaba çəkiləcək. Ə, məmurlar, nazirlər iki daxili istisnaсыз hər kəs mükəlləf olduğu işləri şərtlərə uyğun şəkildə sorumlu şəkildə əda edib etmərlə qiyamət günü hesaba çəkiləcəklər. Məktəb direktoru, müəllim, müəlliməsi, ev bahçısı, kişi öz ailəsinin məsuliyyətindən qiyamət günü hesaba çəkiləcək. Adicə şirkətdə işləyənlər, işçilər, fəhlələr, ustalar hamısı mükəlləf olduğu işləri gözəl şəkildə əmanətə layiq əda ediblərim, əda etməyiblərim hamısının hesaba çəkiləcək. Haqsızlıq və ədalətsizlik yer üzünü bürəməsin deyə İslam dini bu məsələni tənzimləyib. Rasulullah sallallahu alayhi və sallam buyurur ki: "Kullukum məs'ulun. Hamınız sorumlusunuz. Hamınız məsuliyyət daşıyırsınız." Bütün insanlara xitabıdır o. "Va kullun məs'ulun an ra'ayyatihi." Hər kəs öz əlinin altındakından, yəni mükəlləf olduğu işləri əda etməkdən soruşulacaq. E, Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir hədisdə buyurur ki: "Və a'ti kulli zî haqqin haqqahu." Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrin birinə deyir: "Əbu Dərda rəziyallahu anhə, hər haqq sahibinin haqqını tələb olunan şəkildə əda elə." İnsan istəyirsən öz haqqı olsun, bədən haqqları, yəni bədən haqqları İstərsən övladının haqqı olsun, istərsən zövqcəsinin haqqı olsun, istərsən qonşusunun və yaxud da şərikinin kim olursa olsun üzərində haqqı varsa, onun haqqını peyğəmbər çalsa və gözəl şəkildə yerinə yetir. Alal xusus bu məsələdə 2 şeyə diqqət çəkmək istəyirəm. Birincisi ailələrində səhlənkarlıq edən kişilərə. Hansılar ki evdən xaric bir yerdə gentleman kimi özlərini göstərirlər. Məhriban, gözəl əxlaq sahibi, gülərüz, təbəssüm, maşallah, gözəl sözlər, amma evə gələndə bunların heç birini ailəsinin yanında tətbiq eləmirlər. Ailəsinə qarşı fərqli bir sifət göstərir, üzündə başqa bir e, şeylər. Qaş çatmaları, e, bağırmalar, çığırmalar və e, e, gözəl əxlaq göstərmədən davranışlar ailə üzvləri ilə, zəvgəsi ilə, övladları ilə ilgilənməmək bunların hamısı ən böyük əsirdə ins bəzilərinin başına gələn müsibətlərdəndir. Və daha haqlıdır ki, bir insan sənin ailəndisə, ilk öncə Naim varsa, gözəl əxlaqın, gözəl tərbiyən, xidmətin, ə, gözəl davranışın hamsını əla başda bunu ailənə sərf etməlisən hər kəsdən öncə. İkincisi də diqqət çəkmək istədiyim məsələ işçilər. Bir çox qardaşlar var ki, qardaş deyillər, işə götürürlər. Qardaşdır deyib sahib çıxmaq istəyirlər, işə götürürlər. Sonra bu işə götürülən qardaş başlayır məsuliyyətsiz hərəkət etməyə, məsuliyyətsiz davranmağa. İşə gec gəlmək, izinsiz çıxıb getmək, gözəl şəkildə ədə eləmək, nədir, nədir, qardaşdır, buna heç nə deməyəcək. Bu ən böyük ə, haqsızlıqlardan, ədalətsizliklərdən və insafsızlıqlardandır. Bir insan sənə qardaşdır deyə Ə, sənin dinivə görə, əxlaqına görə sən, sənin alternativin ola ola səni önə qoyursa, sən bunu təqdirə qoymalısan və mükəlləf olduğun işləri gözəl şəkildə əda etməsin. İstərsən müdir ol, istərsən fəhlə ol, istəyirsən mühəndis ol, istəyirsən işçi ol, kim olursan ol, səndən tələb olunan mükəlləf olduğun məsələləri gözəl şəkildə din olaraq, şəriət olaraq əda etməlisən. Əksi təqdirdə İnsan bu şeydən sorumlu olur və qiyamət günü məlumdur ki, insan əgər bir bir üzərinə düşən haqqı gözəl şəkildə yerinə yetirmirsə, onu orada başqa şeylərlə ödəməsi çox çətindir. Bu tərəfdə cənnət, o tərəfdə cəhənnəm. Allah bizləri cənnətə elə etsin. Assalamu aleykum və rahmetullah və bərəkət.